Salam, sabahınız xeyir olsun. Dəyərli izləyicilərimiz, həftənin cümə günüdür. Bu müqəddəs gündə hər birinizi xoş gördük. Deyirlər, bugün xüsusi bir gündür. Bugün müqəddəs cümə günüdür və edilən dualar qəbul olur. Ona görə də bir-birimiz üçün, gözəlliyimiz üçün, yaxşı yaşamağımız üçün dua edək. Günümüzün daha möhtəşəm keçməsi üçün dua edək, dostlar. İnşallah xeyirli bir gün bizi gözləyir. Sabahınız xeyirli olsun, əziz tamaşaçılar. Hər birinizi salamlayırıq, sizə xoş bir gün arzulayırıq. Bugünkü gündə, son iş günündə işlərinizi yaxşı avand olmasını arzulayırıq ki, gözəl həftə sonu istirahət eləyə bilərsiniz. Sizi yeri gəlmişkən yağışlı bir səhərdən salamlayırıq. O qədər havalardan şikayətləndik ki. Şikayətlənmədik, xeyir. Əksinə biz deyirik ki, qəşəkdir, isti hava var, amma görünür ki, hələ qış, belə deyək, öz şıltaqlığını göstərmək üzrədir. Və yağışlı bir səhərdə salamlayırıq sizi və bugün ərzində, ümumiyyətlə bu 3 saat ərzində bir-birinə maraqlı mövzulara toxunacaq. Mövzularımız isə müxtəlifdir. Bax, ənənəvi olaraq ənənəvi rubrikalarımız var ki, sualımlar rubrikasıdır, daha sonra sosial media gündəliyində baş verə texnoloji aləmdə, mədəniyyət aləmində olanlara nəzər salacaq. Bununla yanaşı, digər vacib mövzularımız da var ki, zamanımızın, günümüzün mövzularıdır. O mövzulara da toxunacaq, tütün məmulatlarının zərərindən danışacaq. Daha sonra hər verilişimiz olduğu kimi bugün də Qarabağda görülən quruculuq işləri barədə sizə məlumat verəcək.